bu ildən biz ali təhsil müəssisələrinin akkreditasiyasından başlayırıq. Amma ana sual nədən ibarətdir? Ali təhsil müəssisəsi nəzəri olaraq akkreditasiyadan keçə bilər, ki, keçməyə bilər. Yəni, keçə bilərsə, necə deyərlər, aydındır, sualı yoxdur. Keçə bilmirsə, əgər. Bu halda bizim mövcud qaydalara görə bir il biz ona vaxt veririk və bir ildən sonra bir də təkrar akkreditasiya olur. Bir də keçmirsə, ali təhsil müəssisəsinin lisenziyası alıq olur. Bax, biz cəmiyyət olaraq buna hazırlıyoruz. Yəni, biz hazırlıyoruz ali təhsil müəssisəsi akkreditasiyadan. Yəni, normal qayda budur. Keyfiyyət nəzarət bizdən nazirlik olaraq bunu tələb edir. Biz gəlirik ali təhsil müəssisəsinə, meyarlar əvvəldən məlumdur. Biz onları ali təhsil müəssisəsi ilə paylaşırıq. Özünü qiymətləndirmə həyata keçirilir. Özünü qiymətləndirmə həyata keçiriləndən sonra bir daha qiymətləndirmə olur kənardan. Həmin kənara çıxmalar haqqında ali təhsil müəssisəsinə məlumat verilir. Əgər ali təhsil müəssisəsi bu kənara çıxmaları bir il ərzində aradan qaldırmırsa, həmin bir il ərzində ora qəbul yeri gəlmişcə dayandırılmalıdır. Yəni, qayda bu, həmin il ərzində ali təhsil müəssisəsindən tələbə qəbul aparılır.